Salam millət, diqqət ekranlara. Savadlı Azərbaycanı mən tanımıram ki, fransızla fransız dilində, ingilislə ingilis dilində, rusla rus dilində və s. İnsanın doğrudan dünya avtoriteti var. İnsanı sevirlər, insana hörmət var. İlham Əliyev. Rusiya prezidenti bizim canını sağ eləsin. Doğrudan da onlara baxanda və prezidentimizə baxanda böyük bir fərq ki, ola bilərdi. Bəlkə hansısa bir Kamran 72 yazanlaradır. Son zamanlarda Azərbaycanı müzakirə eləyəndə iki paralel Azərbaycan fikrimə gəlir. Dəyərli Azərbaycanlılar, xoş gördük bir daha sizi. Bir neçə gün öncə xaricdə olan müstəqil media, biz jurnalistlərə, blogerlərə bu şəxs tənələr yağdırmağa başladı, pisləməyə başladı, yaltaqlanmağa başladı və haqlı olaraq da izləyicilər ona yazdılar ki, sən 72-sən, sən yaltaqlanırsan və bütün bunların onun yaltaqlanmasının səbəbi, bax, indi sizə göstərəcəyim bu videoda bəlli olubdur. Kamran Razmavar adında biridir, mənim familiyası yadımda qalmır, sadəcə indi yazmışam deyə oxuyuram, həmişə əgər bunun videosu qarşıma çıxanda Samavar kimi adı, familiyası yadımda qayıb. Mən adlara hörmətsizlik və təhqir mənasını demirəm, olanı deyirəm. Azərbaycan ad familiyası görməmişəm mən bundan başqa kimləsə belə bir ad. Əlqərəz, söhbət də onun familiyası deyil. Gənclər və İdman Naziri Fərid Qayıbova biraz özünü cəsarətli hiss edib, müraciət edib və əvvəl hökumətə yaltaqlanmasının səbəbi məhz bu videoda aşkara çıxıbdır. Deyir ki, mən nə qələt eləmişəm, deyin qələtimi düzəldim və məni də tədbirlərinizə dəvət edin. Ey Fərid Qayıbov. Gənclər və İdman Nazirliyinə Fərid müəllimədir. Bir neçə il ərzində siz keçirdirsiniz forumlar. Kristal Hall'da keçdi bu yaxınlarda və yenə də həmin foruma bir bloger kimi məni dəvət eləmədiniz. Bütün Azərbaycanın blogerlərini dəvət edirsiniz, influencerlərini, məni dəvət eləmədiniz. Bilmirəm nəyə görə. Ora modanı təqdim edən insanları dəvət edirsiniz, hansısa yeməkləri pişirən insanları, gözəl aparıcılar. Mənim sualım gənclər çəkilişlərdir ona görə. Bəlkə Azərbaycanda mən kimi Azərbaycanın tarixini bilən bir bloger var, məndən yaxşı. Var beləsi. Bəlkə mənim 3 milyard baxışım azdır, bir 10 milyarda çatdırmalıyam baxışlarımı. Bəlkə mən az çəkilişlərə getmişəm, az təqdim eləmişəm, təmsil eləmişəm Azərbaycanı. Nəyə görə heç bir tədbirə mənə dəvət eləmədiniz? Nə rayonlara, nə xaricə gedəndə, nə Bakıda forumlar keçiriləndə. İzah eləyin zəhmət olmasa. Nəyi düzgün eləmirəm? Deyin bəlkə mən nəyisə dəyişim öz formatımda. Nəyi düzgün eləmirəm, deyir ki, deyin, dəyişim. Yəni, nə tapşırırsınız, onu da yerinə yetirərəm. Bu videonun məğzi bu şəxs deyil və buna həsr edilməyibdir. Sadəcə ümumi göstərmək istəyirəm ki, kim ki bizə qarşı, haqqı danışan insanlara qarşı ləkə yaxır, danışır, əleyhində, bilin ki, məqsədi puldur. Satır özünü, satmaq üçün deyir. Bəs nələr danışırdı, nələr yaltaqlanırdı? Bunu 2 gün öncə çəkib, amma 2 həftə öncə isə başladı bu videoları danışmağa. Özünü hökumətə göstərirdi ki, mənə də tulapayı atın. Savadlı Azərbaycanı mən tanımıram ki, fransızla fransız dilində, ingilislə ingilis dilində, rusla rus dilində və s. İnsanın doğrudan dünya avtoriteti var. İnsanı sevirlər, insana hörmət var. Rusiya prezidenti Ali Baş Komandanın qabağında otura üzr istəyirdi samolyotla əlaqədar. Qarabağa İranın prezidentini, Pakistanın, Türkiyənin, qardaş Türkiyənin və s. prezidentləri gətirir. Qarabağı bizə yaşat. Boş-boş söhbətlər də əlbəttə ki, Putin nə təyyarəni vurduğuna görə kompensasiya ödədi, həm də bunu da bildik ki, Rusiyada Azərbaycan təyyarəsinin vurulması ilə bağlı açılan cinayət işi bağlandı, heç kəs də tutulmadı, heç kəs cəzalandırılmadı, o qədər insanın da qanı batdı. Və bizə Qarabağı yaşatmayıb, şəhidlərimiz yaşadıb. İkincisi də ki, biz onu sadəcə olaraq mənəvi yaşayırıq. Amma onu Qarabağı yaşayan prezidentin ailəsi yan yörəsidir. Orada onların şirkətləri yenə də qaz vurub qazan doldururlar. Xalq isə Qarabağdan heç bir fayda götürmür. Bizim canını sağ eləsin, doğrudan da. Onlara baxanda
və prezidentimizə baxanda böyük bir fərqi görürəm. Dəyərli dostlar, xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın ki, hər kəsin iç yüzü bəlli olsun və nəyi, niyə etdiyini də biləsiniz. Və deyirəm ki, gələcəyimiz yaxşı olar. Bundan başçı ola bilərdi, bəlkə hansısa bir məmur ola bilərdi, nazir ola bilərdi, nə isə dəyişərdi həyatımızda, ölkəmizdə. Bunlara isə baxanda deyirsən, Allah göstərməsin. İnşallah, inşallah olmasınlar. Heç vaxt bir pozisiya ilə otursunlar orada. Doğrudan onların özlərini aparmağı, onların sözləri, onların səviyyəsi bu biabırçılıqdır. Mən baxıram, deyirəm ki, Allah'a şükür ki, mənim prezidentim var, yaxşıdır. Bax, belə yaşayırıq. Yaxşıdır İlham Əliyev. Kamran 72 yazanlaradır. 5-6 il erməniləri mən burada qaynət eləyəndə hamı məndən razı idi. İndi ermənilərlə qarşı-qarşıya oturub blogerlik etməyə hökumət pul vermir. Axı neft göndərir, benzin göndərir, qardaşlaşıblar Əliyevlərlə ermənilər. İndi buna da diqqət ayırmır hökumət. Qalıbdır pulsuz, pənasız. Ona görə yalvarır ki, ey Gənclər Nazirliyi, ey hökumət, mənə niyə pul vermirsiniz? Niyə mənə tədbirlərə dəvət etmirsiniz məni? Heç kimin sözü yox idi. Bu son zamanlar bəzi bizim opozisiya Avropadan nəsə danışır, xanımlara sataşır. Mən bir-iki kəlmə söz dedim. Demədim onların mövqelərindən, demədim ki, niyə bu tərəfdəsiz o tərəf. Dedim ki, sadəcə xanımları olmaz söymək. Özlərinizi mərfiyyətdə aparmaq lazım. Opozisiyada olsaz, normal danışın. Qabilliyə getməyin. Başladılar bizimkilər komitə. Kamran Yezdi Kürdtür. Bilmirəm, Kamran 72-dir, Kamran izna medal alıb, Kamran satılıb. Bu nə söhbətlərdir, mən başa düşmürəm. Yox, medal hələ almayıb. İndiyənə qədər aldıqları o blogerlik pulu hökumətdən nəzərə tutmuram. Nə alıb, nə almayıb da bilmirəm. Amma indən sonra almaq istəyir deyə bizə qarşı danışırdı. Sosial şəbəkələrdə son zamanlarda Azərbaycanı müzakirə eləyəndə iki paralel Azərbaycan fikrimə gəlir. Bir tərəfdən cəmaət narazıdır, deyir ki, maaşlar azdır, iş yoxdur, problemlərimiz çoxdur. O bir tərəfdən gedirsən, restoranların hamısı dolu, söhbət tək Bakıdan. Dəyərli dostlar, bu bilmirəm, milləti mi avam yerinə qoyur, yoxsa özü avamdır, heç nəyi başa düşmür. Ya özünü avamlığa qoyubdur. Bunu çox arqument kimi səsləndirirlər, yazırlar. Necə vəziyyət pisdirsə ölkədə niyə restoranlar doludur, niyə restoranlara adam gəlir, yemək yeyir. Bunu deyən adam ya tupoydu dediyim kimi, avamdır ya da milləti avam yerinə qoyur. Bir statistikanı aparaq. Azərbaycanda ümumilikdə nə qədər restoran var bilmirəm. Bakı və Abşeron ərazisində, hansı ki bildiyiniz kimi artıq Sumqayıt daxil 5 milyona yaxın Azərbaycanlı yaşayır, sakin yaşayır bu ərazidə. 1500 restoran var. Restoran və restoran tipli kafe var. Və siz hesablayın 1500-ə və lap deyə hər gün orada oturub yeyib içirlər, kimsə gəlir, yemək yeyir və bunun da sayını vursaz hər dəfəsində 20 deyək, 20 nəfər gəlir. Və yaxud da 30 nəfər gəlir, deyək 50 nəfər gəlir də, hər restorana 50, amma hər restoranda 50 nəfər olmur ki. Deyək ki, 100 nəfər gəlir, elə bax, ən maksimumu götürək də, 100 nəfər o iştirak edir, gəlir, yeyir. 1500-ü də 100-ə vuranda nə qədər edir? 150 min. 150 min adam 5 milyonluq əhalisi olan Sumqayıt, Abşeron, Bakı ərazisində yemək yeyirsə və halbuki bunlar gələnlər insanlar da keyflərindən restoranda oturmur təkcə. İnsanlar iş dalınca gedir, uzaq, nə bilim, evlərindən yarım saat məsafədədir və yaxud da günorta yeməyi işdən çıxır, yeyir. Yəni, bu normal bir şeydir. Və yəni, bunu arqument kimi səsləndirmək tupoyluğun əlaməti dediyim kimi, ya da ki, milləti tupoy yerinə qoymağın əlamətidir. Və burada deməli, müraciət etdiyi Gənclər və İdman Nazirliyinə, hansı ki, onlar nazir Fərid Qayıbov Azərbaycanda ən hörmətsiz nazirdir.
Gənclər mövzusunda blogerlər və jurnalistlərin konfransı adlı bir tədbir keçirib, silsilə günlərdən dövlətin büdcəsindən pullar yeyirlər və Fərid Qayıbovun başına topladığı jurnalistlər kimlərdir? Yaltaqlar. Sözünü deyə bilənlər deyil. Hökumətə yaltaqlıq edənlər blogerlər. Kimlərdir? Özü kimi həm də matışqalardır. Əyləncə blogerləri, bambılı video çəkənlərdir. Elə Fərid Qayıbovun tayıdır. Məhz bu razmavar, samavar nədir? Yəni bunu hörmətsizlik kimi qəbul etməsin. Mən yəni ağlımda familiyası elə qalır onun. Buna görə bu tədbiri görüb buna deyir ki, məni niyə dəvət etməmisiniz? Axı mən də onlardan biriyəm. Yəqin ki, bundan sonra mənim videomdan sonra diqqət ayırar Fərid Qayıbov bu razmavara və ona dəvət eləyər və onun yaltaqlığını da qiymətləndirər, təqdir edər, mükafatlandırar, öz aralarına salar və bilmirəm, bəlkə də Fərid Qayıbov onun videosunu bəlkə də iş görməyib, heç vecinə almır, Fərid hara, o hara deyir. Amma mənim kanalım vasitəsilə 100% Fərid eşidəcəkdir. Amma bəlkə də ay razmavar, elə hökumət səni ona görə öz tədbirlərinə dəvət etmir, çünki sən başından böyük qələtlər etməyə başlamısan. Prezidentin qeyrəti sənə mi qalıb? Başqaları qeyrətini çəkmir. Sən mi onun qeyrətini çəkirsən, deyirsən ki, prezidentin gəlini haqqında videolar çəkirlər, danışırlar. Bəlkə elə buna görə heç səni öz yanlarına almırlar, ignor edirlər. Dəyərli dostlar, dediyim kimi, məsələ bu şəxs deyildi. Sadəcə olaraq ümumi mənzərəni sizə göstərirəm ki, baxın, bizə qarşı danışan və yaxud da yaltaqlıq edənlər məhz pula görə edirlər. Hökumət tərəfindən tula payı almaq üçün edirlər. Özlərinin şəxsi mövqeləri yoxdur.